Tom, cavab gəlmir. Tom, cavab eşidilmir. Çox qəribədir, görəsən bu uşaq harada itib batıb? Tom, cavab yoxdur. Polly xala eynəyini burnunun ucuna indirdi. Otağı gözdən keçirdi, sonra eynəyi alnına qaldırdı. Yenidən yan yörəsinə baxdı. O bir şey axtaranda eynəkdən baxmazdı. Əslində bu eynək onun bəzəyi və fəxriydi. Onu yaraşıq üçün almışdı. Gözünə taxanda heç nə görə bilmirdi. O yavaşcadan dedi. Bir dayan, əlbət əlimə keçərsin. Tomu heç yerdə tapmayan Polly xala eyvana çıxıb qışqırdı. Tom, hardasan? Onun arxa tərəfində yüngül bir xışıltı eşidildi. Dönüb baxanda əkilmək istəyən uşağı gördü. Cəld onun şalvarının aşırmasından yapışdı. Elədir ki, var. Ambara baxmaq heç ağlıma gəlməyib. De görüm, sən orada nə eləyirdin? Heç bir şey. Heç bir şey? Bir əllərinə, ağzına baxsana. Bu nədir belə? Bilmirəm, xala. Amma mən bilirəm. Bu, mürəbbədir. Bildin mi? Mürəbbədir. 100 dəfə sənə demişəm ki, mürəbbəyə əl vurma. O çubuğu ver mənə. Çubuq yuxarı qalxdı. Xala, bir ora baxın, o arxanızdakı nədir? Xala özünü təhlükədən qorumaq üçün tumanlarının bağlarını yığışdırıb geriyə döndü. Uşaq isə bir anda hasarı aşıb gözdən itdi. Polly xala əvvəlcə özünü itirdi, sonra güldü. Deyib, bacar görüm onunla necə bacarırsan. Mən də ki, heç ağıllanmıram da. Hər dəfə məni aldadıb aradan çıxır. Tifil rəhmətli bacımın balasıdır. Onu əl qaldırmağa ürəyim gəlmir. Tənbəllik edir, məktəbə getmir. Gərək sabah onu yaxşıca cəzalandırım. Bir iş tapışım ki, evdən bayra çıxa bilməsin. Gərək tənbih olunsun, yoxsa uşağı bədbəxt edirəm. Tom məktəbə getmədi. Öz vaxtında çox gözəl keçirdi. Axşam yeməyinin vaxtı çatanda evə qayıtdı. Jim həyətdə onu odun mişarlayırdı. Bu zənci uşaq Polly xalanın qulluqçusuydu. Əslində Tom güya ona kömək eləməli idi. Amma o elə vaxt qayıtdı ki, Jim artıq işini qutarırdı. Tomun kiçik ögey qardaşı Sid də ona tapşırıldıqları işin hamısını görüb qurtarmışdı. O sözə baxan uşaq idi və dəcəlliklə işi yox idi. Tom axşam yeməyini yiyirdi. Fürsət düşdükcə qabdan qənd çırpışdırırdı. Polly xala da ona cürbəcür ağıllı və hiləgər suallar yağdırırdı. Fikirləşirdi ki, bəlkə Tom çaşıb ağzından bir söz qaçıra. O Tomdan soruşdu. Tom, bugün məktəbdə sənə çox isti deyildi ki? Bəli, xala. Bəs nə əcəb çinməyə əvəzinə düşməmsən, Tom? Tomun ürəyi qopdu. Düşündü ki, Polly xala bir şey bilir. Amma anladı ki, xalanın heç nədən xəbəri yoxdur. Ona görə də dedi. Nədənsə ürəyim istəmədi, xala? Polly xala Tomun köynəyini yoxlayıb dedi. Hə, Tom, heç tərləməmsən. Əslində o, Tomun köynəyinin quru olub olmadığını bilmək istəyirdi. Ancaq Tom küləyin hansı tərəfdən əsdiyini o saatca başa düşüb, tez xalasını qabaqladı. Yox, biz orada quyu suyu ilə başımızı islatmışdıq. Başım indi də yaşlı. Bir baxın, Tom başını islatmaq üçün köynəyi çıxarmaq lazım gəlmir, elə deyilmi? Köynəyinin yaxalığını göstər görüb, Tom köynəyini göstərdi. Köynəyin yaxalığı möhkəm tikilmişdi. Polly xalanın ürəyi yerinə gəldi. Düzdür, mən elə bilirdim ki, sən dərsdən qaçıb çinməyə getmirsən. Görünür, mən yanılıram. Sən o qədər də pis uşaq deyilsən. Amma Sid məsələyə qarışdı. Mənə elə gəlir ki, siz onun yaxalığını ağ safla tikmişdiniz. Bu tikişin safı qaradır. Əlbəttə, mən ağ safla tikmişdim. Tom! Tom söhbətin axırını gözləmədi. Özünü qapıdan bayra salıb qışqırdı. Yaxşı, Sid! Gör sənin başına nə oyun açıram? Tom xəlvət bir yerə çəkilib gödəkcəsinin yaxasını qaldırdı. Astar tərəfə iki yoğun saplı iynə sancılmışdı. İynələrin birinin sapı ağ, o birininki isə qara idi. Sid olmasaydı, Polly xala heç bir şey başa düşməyəcəkdi. Lənətə gəlmiş. Xalam da gah ağ sapla tikir, gah da qara. Heç olmasa həmişə bir cür sapla tiksəydi, adam da çaşbaş düşməzdi. Hər dəfə safı necə yadda saxlayasan. Amma Sidi nə kötəkləyəcəm? Ömrü boyu yadından çıxmaz. Tom fit çala-çala yola düzəldi. Birdən qarşısında özündən azca böyük, tanımadığı bir oğlan gördü. Oğlan çox yaxşı geyinmişdi. İşə bir bax, adi gündə o yaxşı geyinmişdi. Onun paltarı təptəzə idi. Tom bu şıq geyinmiş oğlanın qarşısında özünü sındırmadı.
ancaq öz yoxsul paltarı ona daha acınacaqlı görünürdü. Uşaqların heç biri dinmirdi. Onlar bir müddət bir-birinin gözünün içinə baxdılar. Nəhayət Tom dilləndi. İstəyirsən səni möhkəmcə əzişdirim? Hünərim var əzişdir, ancaq bu sən bacaran iş deyil. Dedim əzişdirərəm, bil ki əzişdirərəm. Əzişdirə bilməzsən, bilərəm. Onlar bir-birlərinə xeyli hərbə zorba gəldilər. Tom dedi, itələmə, yoxsa bu saat payını alarsan. Görərik, vur da, bəs nəyə gözləyirsən? Yad uşaq cibindən iki qara pul çıxarıb istehza ilə Tomu uzatdı. Ay yazı, bəlkə açsan, sənə pul lazımdır. Tom yumruqla onun əlindən vurub pulları yerə saldı. Elə o saatçı uşaqlar pişik kimi bir-birlərinə sarıldılar. Torpağın içində eşələnməyə başladılar. Onlar bir-birinin saçını yolur, paltarını cırır, üz gözünü cırmaqlayırdılar. Getdikcə Tom yad oğlana üstün gəlirdi. Axırda onu altına alıb, üstündə oturub dedi. Üzr istə. Oğlansa dartınır, birtəhər Tomun əlindən çıxmaq istəyirdi. O ağrının şiddətindən deyil, acığından ağlayırdı. Nəhayət, yad oğlan Tomdan üzr istədi. Tom onu bıraxıb dedi. Bu sənə dərs olsun. Bundan sonra bil ki, kimə əl qaldırırsan. Oğlan üstünü çırpıb Tomdan biraz uzaqlaşdı. Onu hədələdi. Tom isə gülüb üzünü yana çevirdi. O dəqiqə yad uşaq yerindən bir daş götürdü. Düz Tomun kürəyinin ortasına ilişdirib bir anın içindən gözdən itdi. Tom oğlanı evlərinə qədər qovdu. O bir müddət oğlanın girdiyi evin yanında keşik çəkdi. Düşmənini döyüşə çağırdı. Amma yad oğlan ağız burnunu əyə-əyə pəncərədən ona acıq verdi. Evdən bayra çıxmadı. Nəhayət düşmənin anası göründü. O Tomu yaramaz və tərbiyəsiz küçü uşağı adlandırdı. Əmr elədi ki, Tom rədd olub getsin. Tom evlərinə çox gec qayıtdı. Yavaşca pəncərədən içəri sürüşdü. Amma Polly xala onu güdürdü. O Tomun nə köşdə olduğunu görəndə hirsləndi. Dedi ki, şənbə günü Tom cəzalanaraq ağır bir iş görməli olacaq.